Azərbaycan ilə Rusiya arasındakı diplomatik münasibətlərin 30 illiyinə həsr olunan konsertdə Rusiya Federasiyasının ölkəmizdəki səfiri Mikhail Bacharnikov iki ölkə arasında müxtəlif sahələrdə əlaqələrin inkişaf etdiyini bildirdi. Ölkə liderləri Vladimir Putin və Azərbaycan Respublikasının prezidenti İlham Əliyev arasında demək olar ki, bütün sahələrdə dostluq, müttəfiqlik münasibətləri haqqında bəyannamə imzalanıb. Bunlar iqtisadiyyat, mədəniyyət, elm və gənclərə aid sahələri əhatə edir. Düzünü desəm, nəticələri ümumiləşdirməzdim. Çünki düşünürəm ki, bu Azərbaycan Respublikası ilə Rusiya Federasiyası arasında gələcək əlaqələrimizin yalnız başlanğıcıdır. Azərbaycan Respublikasının xalq ədəbiyyatı rəhbər və baş dirijor Fəxrəddin Kərimovun rəhbərliyi ilə Qara Qarayev adına Azərbaycan Dövlət Kamera Orkestri bayram konsertini açdı. Solistlər, əməkdar artistlər Aleksey Miltıx, Fəridə Məmmədova, beynəlxalq müsabiqələr laureatı Ümidə Abbasova, İlham Nəzərov və Cəlal Kərimovun ifasında Pyotr Çaykovskinin Nokturyon, Rus rəqsi, Oktay Zülfüqarovun Muğam və rəqs, Fikrət Əmirovun Sevgi rəqsi, Georgi Sviridovun Çovğun, Müslüm Maqamayevin Azərbaycan və digər əsərləri səsləndirildi. Fərid Cabbarov, Allahverdi Məmmədov, Xavər Zayrova, Mədəniyyət Xəbərləri.